Tarixin bütün dövrlərində ayrı-ayrı coğrafiyalarda intellektualları istəməyənlər həmiş olub. Araşdıran, təftiş edən, səhvi deyən, tənqid edən, üstəlik yenilikləri kütlələrə çatdırmaq öhdəliyini üzərinə götürən adamların iqtidar tərəfindən sıxışdırılma forması dəyişsə də, proses hələ də aktualdır. İntellektual tərəfsizdir, qərəzsizdir. Onun heç olmasa bəzi görüşləri cəmiyyətin klassik qəliblərindən fərqlidir və təbii olaraq intellektual cəmiyyəti tənqid edir. İntellektual, peşəsi düşünmək, daima yeni fikir araşdırmaq, düşüncəsini yaymaq olan şəxsdir. İntellektual bunun üçün daha çox ağlından və zəkasından istifadə edir. Yeni fəlsəfi axımların, mədəni kültür dəyişikliklərin kütlə arasında yayılmasına çalışır. Kütlənin sosial seçimlərinə istiqamət verir. Bəzi mütəfəkkirlərə görə intellektuallar hətta populyarlıq axtarmamalı, mənfəət güdməməlidir. Həqiqəti söyləməli, xalqın problemini dilə gətirməlidir. Əsası, intellektual azad olmalıdır, yəni xalqdan yaxud iqtidardan təqdir gözləməməlidir. Bugün hansısa davranışına görə təqdir elədiyini, sabah başqa bir davranışına görə tənqid edə bilməlidir. Azərbaycanda desək, intellektualın ölkəninin üstünə darı səpmək mümkün olmasın gərək. Mütəfəkkirlərin intellektuallara verdiyi təyin və tərifdən belə bir ortaq məxrəcə gəlmək mümkündür ki, onların işi iki profil üzrədir. Bir yandan kütləni və iqtidarı təftiş etmək, nöqsanları aşkara çıxarmaq, digər yandan kütləni dünyada baş verən yeniliklərlə tanış etmək. Filosof və sosioloqlara görə anti-intellektualizmin təməllərini pragmatizm və Bergsonçuluq qoymuşdur. Sözü gedən fəlsəfi görüşlər, rasionallıqdan imtina edib hislərin fikirlərdən, intuisiyanın isə məntiqdən daha əhəmiyyətli olduğunu vurgulayır. Əvvəllər intellektuallarla mübarizəni daha çox rejimlər aparırdı. İntellektuallar təhlükə mənbəyidi və iqtidarlar intellektualların cəmiyyətə, dolayısıyla iqtidarın zəifləməsinə təsirini azaltmaq üçün onlara qarşı güc tətbiq edir və onları marjinallaşdırırdılar. Tarixdə bəlli olan ilk anti-intellektual davranış Romalı mühafizəkar, senator, konsul Böyük Katon ilə başlayır. Katon ellinizmə qarşı idi və Yunan fəlsəfəsinin Roma ənənələrini aşlayacağından qorxurdu. Anti-intellektualizm tərifi verilə bilən ideoloji bir nəzəriyyə deyil, daha çox ideoloji mövqedir. Anti-intellektualizmin sağla solla əlaqəsi yoxdur. Anti-intellektual rəhbərlər arasında sağçılar da olub, solçular da. Aralarında Franco'nun yazarlara qarşı törətdiyi bəyaz terror, yenə Franco'nun generalı Jose Milian Astray'ın yaşasın ölüm, intellektuallara ölüm şuarı ilə Salamanca Üniversitetində basqını Bolşeviklərin filosoflar gəmisi təcrübəsi var. İqtidarların intellektuallara qarşı mübarizə təcrübəsində daha loyal variant da var. İntellektualları öz tərəfinə çəkmək. Siyasilərin anti-intellektual mövqeyi intellektuallarla mübarizə meydanında onlara çox güclü tərəfdaş qazandırdı. Yorulmuş, intellektuallara çatmayan, intellektual ola bilməyən, intellektualların tənqidi və seçilmişlərin müəllimlik statusu altında əzilən kütlə, ona bənzəyən, onun dilində danışan, onun kimi cahil, informasiyasız, ancaq faydasını düşünən adamı dövlətinin başında görəndə məmnun oldu. Buna kütlənin canını intellektualların əlindən qurtardı demək olar. Kütlə intellektualları cəmiyyətin çoxluğunun dəyərlərinə yadlaşmış parazit kimi görməyə başladı. Belə situasiyalarda kütlə bilgisiz, cahil liderlərin xətalarının dəhşətini görmür. Bunu xalqa çatdırmaq istəyən intellektual isə kütlə tərəfindən özünü bəyənən lovğa birisi kimi qəbul olunur. İntellektualı həqiqət maraqlandırdığı halda populisti həqiqət maraqlandırmır. Kütlə itirdiklərini hesablamaq bacarığına malik deyil. Sovet Azərbaycanının dil problemindən qaynaqlanan mütaliə kəsiri, kütlənin bilgisizliyi, mariflənmənin tamamlanmaması müstəqillik dövründə bütün qüsurları ilə ortaya çıxdı. Xüsusilə akademik araşdırmaların dəyərini azaltmaq, elm adamlarına yuxarıdan aşağı baxmaq, elmi dərəcələrin dəyərsizliyini sübut eləməyə çalışmaq, kütlənin haqqını müdafiə bəhanəsi ilə intellektuallara hücum etmək, praktik və asan olmayan nəyəsə səbirlə yanaşmamaq, oxuyana, oxuyub nə olacaqsan demək. Bunlar bizim özünə məxsus intellektual nifrətimiz idi. Bugün Azərbaycanda intellektual arenanı kimlər doldurur? İntellektuallığın təbiətinə zid bir qrup ziyalı, həqiqəti danışmağa həvəsi, bacarığı, iddiası və azadlığı olmayan universitet müəllimləri, haradansa yönləndirilən ictimai-siyasi xadimlər və bir neçə köşə yazarı.
Kütlə həmişə kiməsə inanmaq, kimisə izləmək istəyir. Ancaq daha çox asanın və faydası olanın dalınca qaçır. Normal mühitdə yaşamaq, kütlənin onu izləməsinə nail olmaq istəyən intellektual, yaşaya biləcəyi mühitə sahib olmaq üçün heç olmasa öyrəndiyi fəlsəfi mədəni kültür yenilikləri ilə kütləni müntəzəm məlumatlandırmalıdır. Kütlə ilə müəllim şagird statusunda yuxarıdan aşağı baxaraq davranmaqdan çəkinməlidir. Faydacı rejimlə həqiqətpərəst intellektual arasında qalan kütlə ilə daha səmimi münasibət qurmağa çalışmalıdır. Bu çox, lap çox çətin iş olsa da.